Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin aşağı büdcəli törəməsi Buta Airways bugünkü Bakı-Əştərxan reysini ləğv edib. Azaldan verilən məlumata görə Rusiyanın cənub hava limanlarından uçuşlara məhdudiyyətlər qoyulması səbəbindən cümə axşamı üçün nəzərdə tutulan Bakı-Əştərxan-Bakı reysi ləğv edilib. Rus aviasiyanın məlumatına əsasən cənub hava məkanından istifadəyə qadağa qoyulduğu üçün bugün Əştərxan hava limanından bütün reyslər ləğv olunub. Ləğv edilmiş reysin sərnişinləri biletləri digər tarixlərə dəyişdirə və yaxud cərimələr tətbiq edilmədən geri qaytara bilərlər.